eteğinle MacBook. Niye eller güzeli? Azerbaycan maralını dandı da. Allah haklı. Kerem ile, Ecep ile yanmalıydı. Yandı da. Əfli, biri belə bu kənddə qalardı. Ay nəvə oğlanlar, nə gözəldi bu kəndin havası. Mən bu adam, sözüm burada qalası. Sevib bizi də bir zalimin balası. Öyle belə, şirin bulaq kəndində qalardı. Hədəfə düz atəş açmağa başlayan Qarabağlı balası Muradxan müəllimin barmaqları var olsun. Bax, sənət budur.